Torpaqlarımızı tərk edən ermənilər Laçını belə talan edirlər. Ermənilər Kəlbəcər rayonunu tərk edərkən etdikləri biabırçı əməlləri eyni ilə Laçında da təkrarlayırlar. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, Laçın rayonunu tərk etməyə başlayan ermənilər evləri yandırır, qapı pəncərə çərçivələrini, elektrik kabillərini söküb aparırlar. Qeyd edək ki, noyabrın 10-da bağlanmış üç tərəfli müqaviləyə əsasən erməni işğalçıları dekabrın 1-də Laçın rayonunu tamamilə tərk etməlidirlər.